Mugenni, Rexane İsmailova'nın kızı Aysun İsmailova'nın adından dələzuzluq ediblər. Big Az Telegraf.com-a istinadən xəbər verir ki, Aysun İsmailova bu haqda Instagramda hekayə bölümündə məlumat verib. Mənim adımla sosial şəbəkədə səhifə açanda fan səhifəsi olduğunu qeyd edin. Bir xanım adımla prodüserim kimi səhifə açıb. Güya səhifəni mən açdırmışam. Proqramistlə danışır. Səhifə ilə bağlı iş gördürür. Xalqın pulunu vermir. Həmin adam məni axtarıb tapır ki, sizin prodüseriniz pulumuzu verməyib. Ödəniş etməlisiniz. Halbuki bu səhifəmdən başqa Instagram hesabım yoxdur. Çox xahiş edirəm. Səhifə işlədirsinizsə, dürüst işlədin. Belə ucuz variantlara getməyin. Bizim adımızı hallandıraraq camaatdan pul almayın.